Dünya çempionatının say seçmə mərhələsində ikinci məğlubiyyətlə barışdıq. İşələ gətirdi ki, 4 gün ərzində həm Avropa komandasına, həm də Asiya təmsilçisinə ucduzduq. Portuqaliya ilə oyunda ən böyük uğurumuz Şahrudinin əlcəkləri idisə, Qətər ilə görüşdə sevincimizin uzunluğu 11 metr təşkil etdi. Şərq Qətərindəki qətli gecəsində Luksemburg qələbə qazandı. Dişimizə görə saydığımız rəqib səfərdə Şimali İrlandiyanı məğlub etdi. Elə bizim Portuqaliyaya ucduzluğumuz hesabla Yeganə fərq odur ki, biz qolu öz qapımıza vururuq, Luksemburg isə rəqib qapısına. Əsas odur ki, gol vurmağı bacarırıq. İndi qalır qapını düz tapmaq. Növbəti oyunumuz Doğma Arena-da Serbiya seçilməsinə qarşı olacaq. 90 dəqiqəlik oyuna hələ 2 gün var. Bu müddətdə futbolumuzu inkişaf etdirmək mümkün deyil, amma problemləri görmək üçün kifayət edər.